vaxtınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın efirində xəbər vaxtıdır. Əvvəlcə əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Kəlbəcər istiqamətində mövqelərimiz atəşə tutuldu. Xankəndidə ev alqı satqısı ilə bağlı qadağalar etiraz dalğasını genişləndirməkdədir. Təqib edilən ermənilər evlərini yandırır. Taliblərin nəzarəti aldığı Əfqanistan yeni mərhələ yoxsa yeni təlatümlər? BMT Təhlükəsizlik Şurası məsələ ilə bağlı təcili iclas keçirdi. Türkiyədə meşə yanğınlarının söndürülməsində köməyə gedən yanğın söndürənlərimiz vətənə dönməyə başladı. Bugündən yeni qaydalar qüvvəyə mindi. Yalnız COVID-19 pasportu olan şəxslər sosial xidmətlərdən istifadə edə biləcəklər. Yardımlının bir sıra kəndlərində mavi yanacağın olmaması kəndliləri, meşələri məhv etməyə məcbur etdi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kəlbəcər və Laçın rayonlarında olublar. Dövlətimizin başçısı və birinci xanım Toğanalı Kəlbəcər avtomobil yolu üzərində Murovdağda inşa olunacaq tunelin təməlini qoyub. Kəlbəcər kiçik su elektrik yarımstansiyasında görülən işlərlə tanış olublar. Daha sonra 110-35-10 kilovoltluq Kəlbəcər yarımstansiyanın açılışını ediblər. Səfər çərçivəsində dövlətimizin başçısı Kəlbəcər Laçın avtomobil yolu üzərində inşa olunacaq tunelin və Laçın Beynəlxalq Havalimanının təməlini qoyub. Daha sonra Prezident İlham Əliyev Kəlbəcər şəhərində dövlət bayrağını ucaldıb və burada çıxış edib. Sonra Prezident İlham Əliyev Kəlbəcər şəhərində N saylı hərbi hissədə yaradılan şəraitlə tanış olub. Kəlbəcərə səfəri zamanı dövlət başçısı İsti Su sanatoriyasında da olub. Kəlbəcər Laçın rayonunda Minkənd yolunun çəkilməsi işlərinə baxıb. Xəbər buraxılışımız davam edir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 16-sı saat 18:45-dən 19:30-adək Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsində yerləşən mövqələrdən Kəlbəcər rayonunun yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini fasilələrlə müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi həyatı arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Ermənistanın dağıdıcı siyasəti heç kəsə sir deyil. Xankəndidə məskunlaşan ermənilər də artıq bu siyasətin tərkib hissəsi olduqlarını və yeni müharibəyə sürükləndiklərini anlayıblar. Elə bunun nəticəsidir ki, evlərini sataraq regionu mümkün qədər tez tərk etmək istəyirlər. Onlara yaradılan maneəyə isə evlərini yandırmaqla etiraz edirlər. Gördüyünüz bu kadrlar Xankəndidə lentə alınıb. Son günlər evlərini sataraq Qarabağı tərk etmək istəyən və buna görə təqib edilən ermənilər etirazlarını bu formada ifadə edirlər, mülklərini yandırmaqla. Şəhərdə ev alqı satqısına tətbiq edilən qadağalar isə etiraz dalğasını genişləndirməkdədir. Sakinlərin Qarabağdan qaçmaq istəyi o həddə yüksəlib ki, hətta köçün qarşısını almaq məqsədi ilə xüsusi göstəriş verildiyi bildirilir. Laçın koridorunda xüsusi orada tapşırıblar o xüsusi məramlara ki, Qarabağdan tərk edib gedən ki, ermənilər var. Onlar həkimlərsə ki, mülkləri ilə gedəcəksə, yüklü mülklərini, əşyalarını çıxıb gedəcəklərsə, təbii ki, onların qarşısına və icazə verməsinlər onun keçmək. Təbii ki, burada daha da biraz da erməni hakimiyyətinin dırnaq arası erməni o dövlət rəhbərlərindən bir yerdə burada sülh məramlar da cəmşaşanlıq edirlər ki, ermənilər Qarabağı tərk edib getməsinlər. Artıq Qarabağda başa düşürlər ki, vəziyyət belə davam edə bilməz. Onların bu illər ərzində Ermənistan hökumətinin bölgədə məkirli siyasətini həyata keçirə bilməsi üçün alət olması yalnız bədbəxtlik gətirib. Azərbaycanın Qarabağ hissəsində yaşayan ermənilər çox gözəl dərk edirlər, başa düşürlər ki, separatçı rejimin törtöküntüləri, onların Ermənistandakı havadarları, onları yeni müharibəyə sürüklüyürlər və öz canını bu müharibədən, bu çətinliklərdən qutarmaq üçün regionu tərk edirlər. Qeyd edək ki, iyulun 11-dən avqustun 8-nə dək təqribən 5000-ə yaxın insan Xankəndidən Ermənistan tərəfinə gedib və qayıtmayıb. Yolunu azmış ermənilər də vəziyyətin pisləşdiyinin fərqindədirlər. Firavan həyat yaşamaq üçün isə qarşıda yalnız bir seçim yolu var. Azərbaycana inteqrasiya. Süleyman Həmidov, İlqar Abdullayev, İTV Xəbər.
Taliban hərəkatı Əfqanistanın paytaxtı Kabilin bütün rayonlarına və strateji binalarına nəzarəti ələ keçirib. Həmid Kərzay adına beynəlxalq havalimanında silahlı insident baş verib. Amerika Birləşmiş Ştatları hərbiçilərinin kütləni dağıtmaq üçün atəş açması nəticəsində ən azı 5 nəfər həyatını itirib. Havalimanında bütün mülkü komersiya uçuşları dayandırılıb. Əfqanistanda Talibanın müqavimətsiz irəliləməsi bir mənalı qarşılanmayıb və real güc faktoruna çevrilməsi bir sıra suallar doğurur. Bu kadrlar təlatümlərin səngimədiyi Əfqanistanın yeni reallığının görüntüləridir. Hər şey isə may ayından başladı. ABŞ və NATO qüvvələrinin Əfqanistandakı sülh məramlarını çıxarmaq qərarı Talibanı hərəkətə keçirdi. Və budur, son dayanacaq Kabil. Prezident Əşrəf Qayaninin gedişindən sonra paytaxtda xaos yaşanır, narahat sakinlər ölkəni tərk etmək üçün həyatlarını təhlükəyə atmaqdan belə çəkinmirlər. Ərazisinin təxminən 80%-ni dağlar təşkil edən çətin relyefli mərkəzi Asiya ölkəsində Talibanın müqavimətsiz irəliləməsi bir mənalı qarşılanmadı. Bu, razılaşdırılmış ssenari idi, yoxsa yüksək peşəkarlıqla hazırlanmış hərbi əməliyyat? Öz siyasi, ideoloji baxışına görə Qərbin rəğbətini qazanmayan Taliban hərəkatı necə real güc faktoruna çevrildi? Hələlik taliblərin sürətli yürüyüşünün toz dumanı səngiməmiş, bu suallar maraq doğurur. Fakt odur ki, Amerika Talibanı məhv etməyə çalışmadı. Bu məqsədi qarşısına qoysaydı, bəlkə də buna demirəm tam nail olardı. Çünki dediyiniz kimi dağlıq zonadır və orada o dağlarda gizlənən silahlıları tapıb onları neytrallaşdırmaq çox çətin vəzifədir. Amma yəni əsas etibarilə yəni Talibanın revanşına yol verməyə bilərdi Amerika. Hərçənd radikal baxışı ilə seçilən Taliban rəsmləri bir sıra tənqidləri nəzərə alaraq kurslarında korrektələr edəcəyinin anonsunu verməkdədirlər. Onlar bildirirlər ki, qadınlar küçəyə hicabla sərbəst çıxa biləcəklər, qız uşaqları təhsil alacaqlar və s. Amma qəni tərəfdarları və Talibana müxalif digər qüvvələrin də represiyalara məruz qalmayacağına təminat yoxdur. Bu, İpək yolu üzərində yerləşən mühüm geostrateji və geoiqtisadi rola malik ölkədə destabilizasiya elementi kimi çıxış edə bilər. Əfqanistanda əsas olaraq imzalanan müqavilələr xüsusən də son dövrlərdə bağlı enerji resurslarının istismarı ilə bağlı Çin şirkətləri ilə olub. Hindistan şirkətləri isə qismən bu prosesdə iştirak ediblər. Daha sonra region dövlətləri ilə əlaqələrin genişləndirilməsi istiqamətində addımlar atılıb. İran Əfqanistan dəmir yolu çəkib və onun 85 kilometrli hissəsinin də çəkilməsi nəzərdə tutulmuşdur ki, çox güman ki, bu da artıq baş tutmayacaq. Təbii ki, qarşıdakı günlərdə yeni idarə etmənin prioritetləri və tərəfdaş ölkələrlə iqtisadi layihələri ilə bağlı real mənzərə yaranacaq. Hələlik isə görünən odur ki, siyasi təlatümlər və qara buludlar bir müddət Əfqanistanı rahat buraxmayacaq. Anar Abbasov, İlqar Abdullayev, İTV Xəbər. Yeri gəlmişkən, BMT Təhlükəsizliyi Şurası Əfqanistandakı mövcud vəziyyətlə bağlı təcili iclas keçirir. Təşkilat üzvləri Taliban hərəkatından beynəlxalq humanitar qurumların Əfqanistana yardım göstərməsinə icazə verilməsini tələb ediblər. Bildirilib ki, yeni hökumət siyasi, iqtisadi, sosial problemlərin tənzimlənməsində ədalətli olmalı və beynəlxalq hüququn prinsiplərinə uyğun şəkildə dinc əhalinin təhlükəsizliyini təmin etməlidir. O da qeyd olunub ki, uşaqlar, qadınlar və etnik azlıqların hüquqları qorunmalıdır. Türkiyənin Qaradəniz bölgəsindəki sel nəticəsində ölənlərin sayı 72-yə çatıb, 47 nəfər isə itkin düşüb. Qeyd edək ki, avqustun 11-dən yağan güclü yağışlar sel, torpaq sürüşməsi və daşqınlara səbəb olub. Dövlət başçısı Rəcəb Tayyib Ərdoğan daşqından əziyyət çəkmiş, zərər görmüş bölgələri təbii fəlakət zonası elan edib. Qardaş Türkiyədə meşə yanğınlarının söndürülməsində köməyə gedən yanğın söndürənlərimiz artıq vətənə dönməyə başlayıb. İlki mərhələdə 176 nəfər şəxsi heyət ölkəyə qayıdıb. Növbəti qrupsa bu gecə Bakıya dönəcək. Hazırda biz Heydər Əliyev adına Beynəlxalq Havalimanındayıq və qeyd edeyim ki, Türkiyə Respublikasında xidmət göstərən, yanğınların söndürülməsində fəal iştirak edən Fövqəladə Hallar Nazirliyinin bir sıra əməkdaşı hazırda ölkəyə qayıdır. İlkin mərhələdə şəxsi heyətdən 176 nəfər ölkəyə geri döndü. Növbəti qrup isə bugün axşam Bakıya çatacaq.
Qalan heyətin isə quru yolla Bakıya gələcəyi gözlənilir. Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının sözlərinə görə, ərazinin dağlıq, meşəli və çətin relyefli olmasına baxmayaraq, qarşılarına qoyduqları məqsədə nail olublar. Bu, həm də onlar üçün böyük məsuliyyət olub. Türkiyəli mütəxəssislərlə birgə Muğla'da işləyən Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının qrup üzvləri arasında xəsarət alan yoxdur. Oradakı yanğınlar biz bölünç üçün 10 gün idi oradaydıq. 10 gün içində əlimizdən gələn artıqlamasıyla orada işlər görüldü. Yanğınlar tam söndürüldü hamısı. Necə lazımdır ölkəmizi orada təmsil elədik. Qeyd etmək lazımdır ki, Türkiyədə yanğınların söndürülməsinə Azərbaycandan ümumilikdə 93 texnika, 736 nəfərlik şəxsiyyət cəlb olunmuşdu. Xanlar Mehdiyev, Zarağ Amir, İTV Xəbər. Azərbaycanla Türkiyə arasında fövqəladə hallar sahəsində əməkdaşlığa başlanılacaq. Bunu İTV Xəbərə eksklüziv müsahibəsində Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev deyib. Söndürənlər və xilas edilicilər arasında belə təcrübə mübadiləsi bugünkü bizim işimizdə böyük köməkli edilərdir. Artıq biz şifayət olsaq onlarla sövdələşmişik. Yaxın gələcəkdə bu təcrübə mübadiləsini həm Azərbaycanda, həm Bakıda və digər rayonlarda, həm də Türkiyə Respublikasında həyata keçirəcək. İTV Xəbərə baxırsınız. Ölkəmizdə son sutkada koronavirus infeksiyasına 1851 yeni yoluxma faktı qeydə alınıb, 402 nəfər müalicə olunaraq sağalıb. Analiz nümunələri müsbət çıxan 17 nəfər vəfat edib. Aktiv xəstə sayı 25356 nəfər təşkil edib. Bugündən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və onun qurumlarının qəbul mərkəzində, habelə dost mərkəzlərində xidmətlərdən yalnız COVID-19 pasportu və ya immunitet sertifikatı olanlar istifadə edə bilər. Onu da bildirək ki, dost mərkəzlərində peyvənd olunmaq üçün müvafiq xidmət də fəaliyyət göstərir. Bugündən sosial xidmətlərdən yalnız COVID-19 pasportu olanlar istifadə edə biləcək. Belə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və onun qurumlarının qəbul mərkəzlərində, habelə dost mərkəzlərində vətəndaşların qəbulu və müraciətlərinə baxılması qaydalarına dəyişikliklər edilib. Vətəndaşlar yalnız peyvənd olunmaları və ya COVID-19-dan sağalaraq immuniteti malik olmaları barədə təsdiq edici sənədli nazirlik və onun qurumlarına daxil ola biləcəklər. Dost mərkəzlərində bildiyimiz kimi xidmətlər elektron sistemlər üzərindən göstərilir. Artıq dost mərkəzlərində xidmətin göstərilməsi üçün daha öncə qeyd etdiyimiz sənədləri olmayan şəxslərə xidmətlərin göstərilməsi mümkün deyil. Belə ki, sistem tərəfindən həmin şəxslərə növbənin verilməsi, xidmətin göstərilməsi üçün mərkəzə qəbul edilməsi mümkün olmur. Elə bugün də COVID-19 pasportu və ya immunitet sertifikatı olan hər bir vətəndaş dost agentliyinin istənilən xidmətindən rahatlıqla yararlana bilirdi. Mənim o vaksin vurulan vaxtı arayış veriblər poliklinikadan. Həm poliklinik arayışı göstərdim, yoxladılar və buraxdılar məni içəri. Mütləq yoxladılar, amma birinci dəfədir. Mən gəlmişdim keçən həftə. Ancaq soruşdular, amma indi baxdılar da. Şəxsiyyət vəsiqəmi, bir də pasportum yanımdadır. COVID peyvəndinin pasportu yanımdadır. Onu da bildirək ki, dost mərkəzlərində peyvənd olunmaq üçün müvafiq xidmət də fəaliyyət göstərir. Qeyri-hökumət təşkilatları üzvlərindən ibarət nümayəndə heyətinin işğaldan azad olunmuş Ağdam şəhərinə səfəri davam edir. Məqsəd Ermənistan tərəfindən işğal dövründə törədilmiş dağıntı və fəsadların nəticələrini görmək, işğaldan azad edilmiş torpaqlarda hazırki mövcud vəziyyətlə tanış olmaqdır. Səfər iştirakçılarına Ağdam şəhərinin maddi, tarixi və mədəni irsi haqqında ətraflı məlumat verilib. Nümayəndə heyəti Ağdamın baş planı və aparılacaq abadlıq, quruculuq işləri ilə də tanış olublar. Bu birinci səfərimizdir, amma bir neçə belə səfərimiz olacaq Ağdama və digər QHT-lərin də nümayəndələri bura gələcəklər, görəcəklər və bu əsas məqsəd ondan ibarətdir ki, gələcəkdə onlar müvafiq beynəlxalq tədbirlərdə, digər görüşlərdə buradakı vəziyyətlə bağlı birbaşa tanış olduqları vəziyyəti açıqlasınlar, məlumat versinlər və dünyaya çatdırsınlar bu vəziyyəti. 30 ilə yaxındır erməni vəhşiliyini dünyaya hayqırırıq və bugün azad olunan torpağımızda erməni vəhşiliyini birbaşa öz gözlərimizdən gördük. İnanıram ki, Ağdam ölkəmizin ən gözəl şəhərlərindən və deyərdim Qafqazın ən gözəl şəhərlərindən biri olacaqdır inşallah.
Vətən uğrunda döyüşərək şəhid və qazi olan bir çox iqidlərimizi tanıyırıq. O iqidlərdən biri idi Ülvi Rəfiyev. Ordubad şəhərində anadan olan Ülvi Azərbaycan Dövlət Neft və Sənaye Universitetini bitirdikdən sonra 2017-2018-ci illərdə Azərbaycan Silahlı Qüvvələrində hərbi xidmət çəkib və qeyd edək ki, Azərbaycan Dövlət Neft və Sənaye Universitetini bitirdikdən sonra 2017-2018-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub və elə vətən müharibəsi başlayanda da döyüşlərə qatılıb. Bugün 44 günlük vətən müharibəsində şəhid olan Ülvi Rəfiyevin doğum günüdür. Bu münasibətlə Xətai rayonunda yaşadığı binanın qarşısına xatirə lövhəsi qoyulub. Lövhəsinin açılış mərasimində onun ailəsi, dostları, döyüş yoldaşları iştirak edib. Yaxınları mərd, ağıllı, vətənpərvər gənclə bağlı olan xatirələrini bölüşüblər. Dedim ama getməliyəm, bəs mən getməyim, sən getmə, o getməsin, kim getsin? Vətənin dar günündə, bəs biz əsgərlikdən qaydanda orada qeyd etmişik yaxşı, vətənin dar günündə biz varıq. Ona görə də ama mən bugün getməliyəm. Deyir və öz istəyi ilə də vətənin bütövlüyü uğrunda döyüşməyə yollanır. Sovet İttifaqı qəhrəmanı Nəcəfqulu Rəfiyevin nəslinin davamçılarından olan Ülvi Rəfiyev. Ən son xatirələrimiz getməmişdim, bir həftə öncə rayonlara gəzməyə çıxmışdı. Sonra ondan iki gün sonra mənim ad günüm deyəndə ki, mənim bir yerdə sonuncu ad günümdə oldu. Sonra təlimlərə qatıldı, sonra müharibəyə. Ülvi vətən müharibəsində Cəbrayılın və Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşır. Oktyabr ayının 15-də Füzuli uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsini ucalır. Bugün onun 25 yaşıdır. O 24 ilin bizindən keçirib, ancaq 25-ci ilin bir yerdə keçirə bilmədi. Allah ruhunu şad eləsin. Mən oğlumuna fəxr edirəm. Vətən sevən, xalqını sevən, dostuyla yaxşı, nə bilim, hamısından necə deyim, vaxt burada deyənənlər bəlkə də bir çoxu onun dostlarıdır. Onun institutda oxuyan dostlarıdır, işdə işləyən dostlarıdır. Yəni, çoxdur, bir başqa uşaq idi. Nümayiş etdirdiyi qəhrəmanlığa görə vətən uğrunda Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Rəqsənə Nəzirova, Rüfət Əliyev, İTV Xəbər. Xəbər buraxılışımız davam edir. Ölkənin sənaye şəhəri olan Sumqayıtda son zamanlar yaranan mənzərə heç də ürək açan deyil. Bir yandan məişət tullantıları, digər tərəfdən isə bu tullantıların yandırılması nəticəsində yaranan tüstü dumanı, qoxu sözün əsl mənasında şəhərin görüntüsünə xələl gətirir. Desək yanılmarıq. Sevindiricidir ki, problemin yaxın zamanda həll olunacağı gözlənir. Təfərrüatları əməkdaşımızın sujetindən biləcəksiniz. Sumqayıtda məişət tullantıların atıldığı, hətta donuzların zibil eşələdiyi bu ərazidə hökm sürən mənzərə ürək açan deyil. Atmosferə atılan tullantılar, ətrafa buraxılan tüstü şəhər sakinlərinin ciddi narahatlığına səbəb olur. Əsasən də axşam və gecə saatlarında insanlar kəskin üfunət qoxusundan əziyyət çəkirlər. Vəziyyəti yerindəcə araşdırmaq üçün üst tutduq Sumqayıt məişət tullantıları poligonunun yerləşdiyi əraziyə. Hazırda biz məişət tullantılarının yandırıldığı poligonun ərazisindeyik. Sumqayıtda axşam saatlarında kəskin qoxu və tüstünün səbəbkarı kimi bilinən poligonda hal-hazırda zibillərin çeşidlənməsi prosesi gedir. Vaxtı ilə bu işlə məşğul olan aidiyyəti qurumların səhlənkarlığı ucbatından məişət tullantıları düzgün idarə olunmayıb və dəfələrlə öz-özünə alışma halları aşkar edilib. İndi də illərdir toplanan tullantılar yer altında qazlaşmaya səbəb olur və nəticədə yanğın baş verir. Qeyd edək ki, Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən məişət tullantıları poligonu artıq yeni icarədarlara verilib. Ərazidə yanğın hallarının qarşısını almaq üçün qabaqlayıcı tədbirlərə başlanılıb. 14 avqust tarixindən Sumqayıt Şəhər poligonu Təmiz Sumqayıt MMC icarəyə verilmişdir. Hal-hazırda yanğının qarşısı alınıb və hal-hazırda abadlıq işləri aparılır. Təmiz Sumqayıt Məhdud Məsuliyyətli Cəmiyyətdən ən son aldığımız məlumata görə ərazinin 80% tam təmizlənib, 20% isə 2-3 gün ərzində tamamilə abadlaşdırılacaq. Ümidvarıq ki, yeni sahibkar poligonda lazımi tədbirlər görəcək və bununla da Sumqayıtda son vaxtlar yayılan pis qoxu və tüstü problemi həll olunacaq. Zeynəb Fərəcizadə, Rizvan Əkbərli, İTV Xəbər.
Ölkəmizdə mavi yanacaqla ən az təmin olunmuş rayonlardan biri Yardımlıdır. Burada demək olar ki, bir neçə kənd istisna olmaqla, əksər yaşayış məntəqələri yanacaq kimi odundan istifadə edir. Oduna daim tələbatın yüksək olması isə təbii ki, yerli meşə zolaqlarının ilbeil azalmasına gətirib çıxarır. Əməkdaşlarımız Yardımlının Bərcan kəndində olub, sakinlərin mövcud problemi ilə maraqlanıb. Bunu mən meyvəsindən imtina eləmişəm, soyuqdan ölməmək üçün. Ki soyuqdan ölməyir. Bax ona görə kəsmişəm mən bu armud ağacı. Hələ belə getsə heç bu gördüyünüz ağaclar da olmayacaq. Yardımlı rayonunun Bərcan kənd sakini Əzim Həşimov qışa odun tədarükü görür. Təəssüf ki həyətindəki meyvə eləcə də iri gövdəli qovaq ağaclarına qənim kəsilərək. Bu gördüyünüz mənim istifadə elədiyim odunlar həyat odunlarımdır. Yəni meyvə, qarışıq. Bu qovaq ağacları isə 25 il öncə mənim gözəllik üçün əkdiyim ağaclardır. Onu da elə düşüncə ilə əkdim ki, bu gözəlliyə xidmət eləsin. Amma dövr elə gəldi ki, mən indi onları bir dənə bir dənə kəsib odun elənmək üçün, yəni kəsirəm, istifadə eləyirəm. Buna mən məcburam. Əzim Həşimov kimi digər yerli sakinlər də qışa eyni üsulla hazırlaşır. Sakinlər özləri də ürək ağrısı ilə deyirlər ki, əvvəllər göz oxşayan meşəliklərdən artıq əsər əlamət qalmayıb. Buna səbəb isə uzun illərdir kəndin mavi yanacaq üzünə həsrət qalmasıdır. Meşələri özümüz bilərəkdən qırırıq. Səbəb ondan ibarətdir ki, qazımız yoxdur. Bu da sonda yağışların azalmasına, yeraltı sularının səviyyəsinin aşağı düşməsinə gətirib çıxarır. İndi sığ, keçilməz iri gövdəli ağacları meşənin bəzi yerlərində kol-kos və yeni ağac pöhrələri əvəz edir. Vəziyyət belə davam etsə, yaxın illərdə bunların da məhv olma təhlükəsi qaçılmazdır. Meşə massivindəki iri gövdəli ağacların kəsilməsi artıq özünü müəyyən ekoloji problemlər şəklində göstərməkdədir. İllərdir kəndlilər müxtəlif rəsmi qurumlara bununla bağlı dəfələrlə müraciət etsələr də müsbət cavab ala bilməyiblər. Mövcud vəziyyət təkcə Yardımlının Bərcan kəndində deyil, demək olar ki, əksər kəndlərində yaşanır. Məlumat üçün bildirək ki, Yardımlı rayonunun qaz təchizatı rayon və rayon ətrafı bir neçə kəndlə məhdudlaşır. Azərqaz Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Eldəniz Vəliyev artıq bununla bağlı müvafiq dövlət proqramının təsdiqləndiyini bildirir. Regionların inkişaf proqramı hazırlanıb, təsdiqlənib və o inkişaf proqramının ən əsas məqamlarından biri də ölkə ərazisində regionların qaz təchizatının təmin edilməsi, yaxşılaşdırılması ilə bağlıdır. Bu baxımdan Azərqaz İstehsalat Birliyi olaraq bütün regionlarda biz hərəkəti keçmişik artıq xeyli vaxtdır. Qurum rəsmisinin sözlərinə görə 2023-cü ilə kimi Yardımlının Bərcan kəndi daxil olmaqla bütün kəndlərində qazlaşma prosesinin tam yekunlaşması gözlənilir. Artıq bu istiqamətdə müəyyən işlərə start da verilib. Rəhman Məlikov, Aysən Ələkbərov, ATV Xəbər, Yardımlı. Və sonda Avroviziya uşaq mahnı müsabiqəsində ölkəmizi təmsil edəcək iştirakçının adı açıqlanıb. 12 yaşlı Sona Əzizovanın ifa edəcəyi mahnı üçün artıq seçimlərə də start verilib. Təsəvvür et şüarı ilə keçirilən müsabiqədə Azərbaycan da daxil olmaqla 14 ölkənin təmsilçiləri səhnəyə çıxacaqlar. Avropa yenidən Avroviziya uşaq mahnı müsabiqəsinin həyəcanını yaşayacaq. Ölkəmizin təmsilçisi də artıq məlumdur. Bu 12 yaşlı Sona Əzizovadır. Fransanın paytaxtı Parisdə keçiriləcək Junior Eurovision 2021 mahnı müsabiqəsinə Azərbaycan güclü səsə malik iştirakçı ilə qatılacaq. Sona deyir, əgər ruhuna yaxın musiqi nömrəsi olsa, müsabiqəni mütləq vətənə gətirəcək. Mən evdə idim, atam mənə zəng elədi və təbrik elədi ki, sən artıq Eurovision-dasan. Rock janrda istəyərdim ki, mahnı olsun, amma çox istəyərdim ki, milli elementlər də olsun. Çox yaxşı olardı. Təmsilçimiz izləyicilərə İctimai Televiziyanın keçirdiyi Səs Uşaqlar mahnı müsabiqəsindən yaxşı tanışdı. Həmin yarışda Sona Əzizova ikinci yerə layiq görülmüşdü. Bəstəkar, prodüser, Avroviziya Uşaq mahnı müsabiqəsində nümayəndə heyətimizin rəhbəri İsa Məlikov deyir ki, bu çox uğurlu seçimdir. İndi qalır uğurlu musiqi seçimi. Junior Eurovision mahnı seçimi turu başlayıb. song@eurovision.az e-mail ünvanına bəstəkarlar, musiqi prodüserləri öz mahnılarını göndərə bilər. 40-50 nəfərdən ibarət olaraq beynəlxalq jüri onun tərkibində
musiqi prodüserləri, bəstəkarlar, Avroviziyada işləyən keçmiş delegasiya nümayəndələri, rəhbərləri, ümumiyyətlə Avroviziya mütəxəssisləri. Onlar öz rəylərini verib, xallar verəcək hər bir mahnıya və ən çox xal toplamış mahnı bizi təmsil edəcək. Azərbaycan da daxil olmaqla 14 ölkənin təmsilçisi Imagine, yəni təsəvvür et şüarı altında dekabrın 19-unda Parisdəki Lasien Musical Arenasında səhnəyə çıxacaq. Elgiz Nəbili, Rüfət Əliyev, İTV Xəbər. Günün xəbər mənzərəsi ilə tanış olduğunuz hörmətli tamaşaçılar, indi isə vaxt idman sevərlərindir. Ən son idman yeniliklərini həmkarım Fəridə Abdullanın təqdimatında eşidəcəksiniz. Hər vaxtınız xeyir, Fəridə. Hər vaxtınız xeyir. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.